biz Aygün Hatıra Bulağı'nın açılışına toplaşmışız. Bundan önce biz mezarlıkta onun mezarını ziyaret ediyoruz. Şimdi ise onun hatırasına dikilmiş bulağın açılış merasimine yarışmışız. Ben önce de kaydettiğim şöbede Faik'in valideynlerine, onun aile üzerlerine, yakınlarına başsağlığı verip Allah'tan selam ediyorum. Zerdab üzere olan 127 şehidimizin de biri Faik'di. O da 4 günlük müharibede Zerdab rayonundan o vaxt, ondan sonra 2 nəfər də şəhid olub, 8 nəfərdən 2-ci 44 günlük müharibədə şəhid olumuz Faiqin dövlət tərəfindən, bizim tərəfimizdən hansı məsələlər qaldırılıbsa, biz çalışmışıq imkanımız daxilində o məsələlərin həllində o valideynlərinə yaxından kömək göstərək və onun anası müraciət elədi, bizlə görüşdü bununla bağlı, qubulağın antikinsi ilə bağlı. İlk görüşümüzdə də biz ona həmin dəqiqə dedik ki, heç bir problem yoxdur, o bulağın tikilisi ilə bağlı. Qısa müddətdə tikildi və bütün şəhidlərimizin xatirəsi ayrı-ayrı küçələrə, müxtəlif, indi o Nazirlər Kabinetinin müəyyən sərəncamı ilə, əmri ilə rəsimləşdirilir. Hansının ki, orden medalları məktəblərə uyğun gəlir, küçələrə, müxtəlif bulaqlara. Bugün də biz Faiqin xatirəsinə tikilmiş bulağın açılış mərasiminə toplaşmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin və sizin icazənizlə mən örtüyü qaldıraq bulağın açılışını açıq eləyəm. Gizir Faiq Vəlizadənin xatirəsinə ucaldılan kompleks bulağın açılışı oldu. Göçəy Hanım, bu 2 il ərzində bilirsiniz ki, hər an, hər dəqiqə hamımız yanınızda olmuşuq. Rayon rəhbərliyi, deputatımız olaraq. Balaca balalarımızı dinlədik. Şəhidin səsiyik dedilər. Bəli, bugün burada dayanan, onun ehtiramına toplaşan hər bir kəs şəhidimizin səsidir, vətənimizin səsidir. Faiq, Faiq kimi 10 minlərlə, 100 minlərlə qəhrəmanımız var ki, bundan sonra da torpağımız uğrunda, vətən uğrunda, böyük Azərbaycan, müstəqil Azərbaycan uğrunda canından keçməyə hazırdılar. Biraz əvvəl geniş çıxış elədik məzarının önündə. Uzun vaxtınızı almaq istəmirəm. Amma bilin ki, Göyçəy Hanım, nə qədər müstəqil Azərbaycanımız var ki, əbədi olacaq müstəqil Azərbaycan. Şəhidlərimiz də, onların ruhu da bizim üçün əbədidir. Əslində onlar ölməyib. Onlar sağdılar, onlar bizim yanımızdadılar, bugün də müasirimizdirlər. 50 ildən, 100 ildən sonra gələn, bax, belə körpə balalarımız olacaq ki, onlar da Faiqi və digər bütün şəhidlərimizi, bax, belə ehtiramla, belə sevgiylə anacaqlar. Çünki bunu bizim ölkəmizin rəhbəri bizdən tələb edir. Bizim ölkəmizin rəhbəri Cənab Prezident İlham Əliyev hər bir şəhid ailəsinin yanındadır. Hər bir veteranın, hər bir qazinin yanındadır. Və biz də həmin yolla irəliləyirik. Bundan əmin ola bilərsiniz ki, Faiq tək sizin evinizdən yox, elimizdən, obamızdan gedib. Allah bütün şəhidlərimizə rəhmət edəsin, nur içində yatsınlar. Sizlərin də hər birinizə, hamımıza səbir diləyirik və əminik ki, onların ruhu şaddır. Çünki bugün Azərbaycanımız bütövdür və durmadan inkişaf edir. Allah hamısına rəhmət edəsin. Bulağın seçilişində iştirak eləmişsiniz. Başınıza da öz minnətdarımı bildirirəm. İlmdən mənim yanımda olur. Bir kəlimə, sözümlə hər bir şey hazır olur. Mənim ikinci nəfəs verəm. Mən başınıza minnətdarım. Sağ ol. Sağ ol. Ölüncəm ona minnətdarım ki, mənim oğlum şəhid olandan o məni tək qoymayıb. Mən oğlumla fəxr edirəm, mən millətimlə fəxr edirəm ki, belə millətim var. Çox sağ olun. Sağ olun. Anınızın qəşərinizə baş əyirəm. Sağ olun. Şəhid anası. Sağ olun. Çox sağ olun.